Hazreti Peygamber sallallahu aleyhi ve aleyhi ve sellem'den belə bir hədis varid olub. Hədisi Hazreti İmam Ali bin Ebu Talib aleyhisselam nəqlidir. Allah Teala Ramazan ayı orucunu fərz etdiyi zaman Peygamber'e bir hamilə qadın gələrək müraciət etdi. Ya Resulallah, mən hamilə bir qadınam. Ramazan ayı hər kəsə mi fərz qılındı, hər kəsə mi vacib oldu deyə soruşdu. Qadın oruç tutduğunda rəhmindəki uşağa zərər gəlməsindən narahat idi. Resulullah sallallahu aleyhi ve aleyhi ve sellem buyurdu, əgər narahatsansa orucunu aç, gücün yetərsə orucunu tut deyə buyurdu. Bir dəfəsində də uşağını əmizdirən bir qadın gəldi Peyğəmbərin yanına və sual etdi, ya Resulullah, Ramazan ayı hər kəsə mi vacib oldu? Sual etdi. Qadın oruç tutduğu zaman südünün kəsilməsindən və uşağının zərər görməsindən narahat idi. Həzrət Peyğəmbər əleyhissalam ona buyurdu, əgər narahat olursansa, orucunu aç, gücün yetərsə, orucunu tut, buyurdu. Bir dəfəsində susuzluqdan əziyyət çəkən bir nəfər Həzrət Peyğəmbər əleyhissalama gəldi. Ramazan ayı hər kəsə mi fərz qılındı, ya Rasulallah, deyə sual etdi. Bir saat susuzluğa belə dözə bilmirəm. Həzrət Peyğəmbər buyurdu, əgər əziyyət çəkirsənsə, orucunu aç, gücün yetərsə, orucunu tut, buyurdu. Çünki həmin şəxsin sağlığına zərər gəlməsindən narahat idi. Həzrət Peyğəmbər iki şəxsin qollarına girdiyi ixtiyar bir yaşlı bir adamın ona gətirildiyini gördü və sual etdilər, ya Rasulallah, mənim oruc tutmağa gücüm çatmır. Ramazan ayı hər kəsə mi vacib edildi deyə sual etdi. Peyğəmbər əleyhissalam ona buyurdu, oruç tutma, hər gün üçün yarım sağ fəqirlərə sədəqə ver buyurdu.